Astara və lirikin şəfalı çiçəklərindən toplanan bu bal bir çox xəstəliklərə dərmandır. Arıçı Vüsal Hüseynzadənin yüksək keyfiyyətlə ərsəyə gətirdiyi bu balı aşağıdakı nömrəyə zəng vuraraq əldə edə bilərsiniz. Çatdırılma pulsuzdur. Hər kəsə salam dostlar. Bugün sizə yeni bir sual və bir cavab rubrikasını təqdim edirik. Bugünkü rubrikamızın sualı əvvəllər zinə edilmiş qadınla evlənmək olarmı? Dəyərli dostlar, videoya keçməzdən öncə bu tərz maarifləndirici videoların davamı üçün kanala abunə olub videonu bəyənməyi unutmayın. Quran-ı Kərimdə Allah Təala belə buyurur. Zinakar kişi ancaq zinakar yaxud müşrik bir qadınla evlənə bilər. Zinakar qadın yalnız zinakar yaxud müşrik bir kişiyə ərə gedə bilər. Bu, belə bir evlənmə möminlərə haram edilmişdir. Nur surəsi 3. Xəbis qadınlar xəbis kişilərə, xəbis kişilər isə xəbis qadınlara, eləcə də təmiz qadınlar təmiz kişilərə, təmiz kişilər də təmiz qadınlara layiqdirlər. Nur surəsi 26. Ayədən aydın görünür ki, əxlaqlı şəxslərin əxlaqsız və zinakar adamlarla ailə qurması qadağandır. Ayələrdən başqa, məsumların hədisləri sağlam məntiq və əxlaq normaları da bunu sübut edir. Bu hökm zinə ilə məşğul olan və zinakar tanınan şəxslərə aiddir. Əgər kimsə keçmişdə bu çirkin işlə məşğul olmuşsa, sonra səmimi qəlbdən tövbə etmişsə və daha bu günaha bulaşmırsa, onunla ailə qurmaq günah deyil. Dinimiz hər kəsə tövbə imkanı verir. Həqiqi tövbə etmiş və daha xalq içində günah əhli kimi tanınmayan adamlar hamı kimi normal münasibətə layiqdirlər. Əlbəttə, burada insanların dünya görüşü, ailənin münasibəti, ictimai rəy də nəzərə alına bilər. Belə dostlar, bir sual və bir cavabın sonuna gəldik. Bizə dəstək olmaq üçün kanala abunə olub, videonu bəyənməyi unutmayın. Yeni videoda görüşənədək. Salamat qalın.